Salam dəyərli izləyicilər, bu videoda sizlər üçün kartof suyunun inanılmaz faydalarını təqdim edirəm. Videoya başlamazdan öncə kanalıma abunə olun, like atın və təbii ki dostlarınızla paylaşmağı unutmayın. Yay-qış demədən hər birimizin mətbəxtə istifadə etdiyimiz, fərqli yeməklərin əsas elementi olan, bişirilməsi və yeyilməsi asan bir tərəvəz olan kartofun nə qədər faydalı olduğunu bilirsinizmi? Elə isə videoya yaxın əyləşin. Kartof suyu qastrit, mədə və ürək xəstəliyi kimi müxtəlif xəstəliklərə faydalıdır. Kartof suyu orqanizmin hər bölgəsində qan dövranının yaxşılaşmasına yardım edir. Xüsusilə, səhər ac qarına içilən kartof suyu həzm sisteminin sağlıqlı işləməsinə, qəbizlik, ishal, şişkinlik, mədə qıcqırması və həzimsizlik kimi problemlərə qarşı müalicə edici təsir göstərir. Səhərlər ac qarına içilən kartof suyunun bədəndən bütün zərərli toksinləri atdığına dair araşdırmalarda xeyli nəticələr var. Kartof suyu qaraciyərin və ört kisəsinin təmizlənməsini təmin edərək daş yaranmasına da əngəl olur. Kartof suyu bol orqanik turşu, mineral, ferment tərkiblidir. Qəbizlik, ishal, şişkinlik, mədə göynəməsi və həzimsizlik kimi problemlərə qarşı effektlidir. Səhərlər içilən kartof suyunun refluks xəstəliyinə də faydalı olduğu deyilir. Kartof suyu tərkibinə görə bağırsaq xərçənginə qarşı qoruyucu və bağırsaq xərçəngi xəstəliklərində dəstəkləyici bir tərəvəzdir. Fol turşusu və dəmir baxımından zəngindir. Bu qida dəyərləri də qırmızı qan hüceyrələrinin hazırlanmasında böyük rol oynayır. Yəni, kartof suyu qansızlıq və anemiya riskini azaldır. Kartof suyunun içindəki asid mədənin pH səviyyəsini tənzimlədiyindən mədədəki turşuluğun artmasını azaldır. Mədə turşuluğu ilə yanaşı, mədə sancısı çəkənlərə də kartof suyu içmək tövsiyə edilir. Bununla mədə xərçəngi, qastrit, kolik kimi mədə problemlərinin riski də azalmış olur. Bundan başqa, kartof suyunun tərkibindəki zəngin üzvi birləşmələr revmatizm, oynaq problemlərinə də yardım edir. Bel ürək ağrılarında effektli fayda yaradan kartof suyu qüt xəstəliyinə qarşı təsirlidir. Kartof suyu bədənin hər bölgəsində həzmin tənzimlənməsinə yardımcı olur. Buna görə səhərlər ac qarına içilməsi məsləhətdir. Yaxşı bir potasiyum qaynağı olduğundan yüksək təzyiqli insanlarda pozitiv nəticələrə səbəb olur. Yetərli potasiyum qəbulu həm də ürək xəstəlikləri riskinin azalmasına da yardım edir. Kartof suyu təmizləyici keyfiyyətə də malikdir. Bu özəlliyi ilə qaraciyər və öt kisəsində problemi olanlar üçün təbii dərman sayılır. Buna görə səhərlər ac qarına 150 qrama qədər kartof suyu içmək məsləhətdir. Bu yolla sidik yolunda daşı olanlar da təsirini görmüş olurlar. Yaranmış daşların təmizlənməsinə yardımcı olmaqla yanaşı, həm də daş yaranması riskini də azaldır. Kartofun dəri üzərindəki effektini hər kəs bilir. Gözaltı qaralar, üzdəki yaralar və şişkinliklərə qarşı kartof həmişə bir həll yolu kimi görülür. Ekzema, dəri ləkələri, quru və qaşıntılı dəri üçün kartof suyunun möcüzəvi təsiri var. Kartof suyu həm də saç köklərini bəsləyir, daha gür və sağlam saçlara qovuşdurur. Bunun üçün kartof suyunu yumurta ağı və balla qarışdırıb saçlara sürtün və yarım saat sonra saçlarınızı şampunla yuyun. Kartof və kartofun şirəsi ilə bir neçə, istər üz, istər gözaltı və istər saçlar üçün bir neçə maskalar vardır ki, bu maskaları siz kanalımda tapa bilərsiniz. Kartof suyunun dadını xoşlamayanlar kartof suyuna biraz limon və ya bal qarışdırıb içə bilərlər. Balla qarışdırıb içmək qida zəhərlənməsinə qarşı da çox effektlidir. Kartof suyunun istifadə qaydalarını sizə təqdim edirəm. Kartofu soyub doğrayın, yuyun və şirə çəkən maşından çəkin. 2 həftə səhər və axşam ac qarına yeməkdən yarım saat əvvəl 150 qram kartof suyu içə.
Sonra 2 həftə ara verin və yenə 2 həftə eyni şəkildə için. Diqqət! Əgər sizin səhhətinizdə hər hansı bir problem varsa, kartof suyunu içməzdən əvvəl həkiminizə məsləhət etməyi unutmayın. Videonu sona qədər izlədiyiniz üçün hər birinizə təşəkkür edirəm və təbii ki, mənə dəstək olmaq üçün videonu dostlarınızla paylaşmağı unutmayın.